Toy və ad günü mərasimlərinin keçirilməsi qadağandır. Big Az'ın məlumatına görə, bunu jurnalistlərə açıqlamasında Azərbaycan Respublikası Prezidentinin köməkçisi Şahmar Mövsümov deyib. Prezidentin köməkçisi bildirib ki, hazırki yoluxma sayı ilə kütləvi tədbirlərin keçirilməsinə icazə verilə bilməz. Hazırda ad günü toy keçirmək qadağandır. Əgər kimsə bunu edirsə, o deməkdir ki, qaydaları pozur. Jurnalistlərin avtobusda yaşanan sıxlıqla bağlı sualına isə Şahmar Mövsümov belə cavab verib. Əgər hansısa polis əməkdaşı deyirsə, sıxlaşın, iki nəfərdə minsin, əlbəttə o düz etmir.